Fetal Mərkəz NS Genetics Klinikasının həkim pediatri Nigar Abdullayeva mənim tərəfimdən 0-18 yaş arası uşaqlarda hər növ pediatrik xəstəliklərin müalicə və müayinəsi həyata keçirilir. Bunlar hansı xəstəliklərdir? Uşaqlarda iştahsızlıq, nəbizlik, qan azlığı, allergik xəstəliklər, fiziki inkişafdan, boydan və çəkidən geri qalma, tənəffüs yollarının xəstəlikləri, həzm sisteminin xəstəlikləri, qurt və parazitar infeksiyalar, müxtəlif növ infeksion xəstəliklər, həmçinin mənim tərəfimdən sağlam uşaq təqibi və peyvəndlərin tətbiqi həyata keçirilir.